müstəntiq polisin köməkliyi, təzyiqi altında ondan özünə sərf edən, özünə lazım olan ifadələri alıb. Kanalımıza müraciət edən Bərdə rayon sakini Mehrəliyev Güloğlan bildirir ki, onun qızı Nərminin evində qalan qonağının ölümündə təqsirini bilinərək həbs edilib. Müstəndiq isə polisin təzyiqləri altında polislərə sərf edən izahatı aldığını və qızının bədənində xəsarət izləri olduğunu və fiziki zorakılığa məruz qaldığını deyir. İşə düzgün baxılmadığını bildirən ata ölkə başçısı İlham Əliyevə müraciət edir. Daha ətraflı şikayətçinin özündən eşidək. Hörmətli cənab prezident, hörmətli Mehriban xanım, sizə müraciət edən sizə böyük inamı olan Güloğlan Mehrəliyevdir. Mən sizi hər birimizin qayğısına qalan ümid bəna yerimizə hesab edirəm. Ancaq çox təəssüflər olsun ki, sizin göstərişlərinizdən, tövsiyələrinizdən nəticə çıxarmayan məmurlar hələ də çoxdur. Belə məmurlardan bir dəstəsi də Bərdə rayonunda fəaliyyət göstərən polis prokurorluq işçiləri. Qızım Nərmini evlərinə qonaq olduğu Sevda Hacıyevanın ölümündə təqsiri bilib həbs ediblər. İş materiallarına görünür ki, Nərminin İkin ifadələrinə əhəmiyyət verməyib, müstəntiq polisin köməkliyi təzyiqi altında ondan özünə sərf edən, özünə lazım olan ifadələri alıb. Nərmin tutularkən bədənində üzündə heç bir xəsarət, döyülmə əlaməti olmayıb. Ancaq 13 noyabr 2020-ci il tarixdə Gəncə 2 saylı istintaq təcrizxanasına köçürülərkən bədənin müxtəlif yerlərində qançurlar, xəsarətlər müəyyən edilir. Döyülmə əlamətləri ilə. Bu barədə rəsmi sənədlər vardır. Bütün bunlar Nərmini qorxutmayıb. Amma deyəndə ki, azyaşlı uşağını uşaq koloniyasına göndərəcəyik. Nərmin onlara lazım olan, yəni istintaqa lazım olan, istintaqa sərf edən ifadələrə qol çəkir. Artıq onun üçün əhəmiyyəti olmayıb ki, nəyə qol çəkir. Tüfəklə davranmaq vərdişi olmayan Nərmin baş şəhərində yaşamış, heç bir tüfəng görməmiş adam həmin tüfəngdə necə istifadə edə bilərdi? Ümumiyyətlə, Nərminin tüfəngi barədə heç bir təsəvvürü olmadı. Həm də Sevdanın ölümü onun nəyinə lazım idi? Əslində, tüfəng Sevdanın oğlu ümiddə olur. Tüfəngi də ümid gətirir, patronu da ümid gətirir. Nərmin tüfəngini ancaq ləsindən yapışıb, onu götürən zaman güllə açılır. Hal-hazırda vəziyyət belədir ki, həmin momentdə güllə açıb Sevdəyə dəyib. Əsr həqiqət budur. Hazırda iş Gəncə Ağır Cinayətlər Məhkəməsindədir. Sizdən xahiş edim budur ki, bu işi şəxsi nəzarətinizə götürməyə göstəriş verəsiniz. Onda əsr həqiqət üzə çıxacaq. Bir ata kimi ümidin miyalı sizədir.